İşğaldan azad olunan ərazilərdə ağac əkini aparılacaq. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirinin mavini Vüqar Kərimov bildirib. O həmçinin qeyd edib ki, ağac əkini Zəngilan, Cəbrayıl və Ağdam rayonlarının ərazisində aparılacaq. Zəngilanda 32 hektar, Cəbrayılda ayrılmış 40 hektarın 20 hektarını və 10 hektarda Ağdam rayonunda olmanın ümumilikdə payız və gələn yaz əkim mövsümündə işğalmaz olmuş ərazilərimizdə 100 hektar meşə bərpa məqsədilə yeni meşə ərazilərinin salınması nəzərdə tutulub. Onun qeyd elədiyim kimi 60 hektarını bu il, 40 hektarını da növbəti ilin əvvəllərində əkməyə planlaşdırıb. Eyni zamanda Vüqar Kərimov bildirib ki, həmin ərazilərdə əkiləcək dinklər hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Azərbaycan Yaşıllaşdırma və Landşaft Quruluşu Aşıq Səhmdar Cəmiyyətinin 4 saylı yaşıllaşdırma idarəsinin tinklik sahəsində yetişdirilir. Sahənin salınmasında əsas məqsəd kökü bağlı və əsasən iynə yarpaqlı cins ağac və kol bitkiləri yetişdirməkdir. Hal-hazırda tinklik sahəsində 700 min ədəddən çox tink və toxmacılar yetişdirilir. Toxum tədarükü özümüz tərəfindən aparılır. Aparılmış toxum tədarükündən sonra ilkin olaraq cürütmə sahəsində bizim istixanamızda, birinci istixanamızda toxumlar viyolara səpilir və viyolarda bitiş verdikdən sonra boyları təqribən 10-15 santimetr boyunda olanda biz onları ikinci böyütmə sahəsində keçiririk. Sözü gedən tinklərin yetişdirilməsində su varılma üçün Xəzər dəniz suyunun duzsuzlaşdırılması zavodunun suyundan istifadə olunur. Xəzər dənizindən 4000-4500 kubmetr suyu qəbul edir 12-15 kilometr məsafədən və 2000 kubmetr əkinə, su varmaya və içməyə tam yararlı su istehsal olunur. Həmin istehsal olmuş sudan da ətrafı salınmış 700 hektara yaxın yaşıllıqların su varılmasında, eyni zamanda bu gördüyünüz 700 min ədəd tink və toxmacı yetişdirilməsində istifadə edilir. Qeyd edək ki, tinklik sahəsi Salyan rayonunun Xıdırlı kəndi yaxınlığında yerləşir və ərazisi 5 hektara yaxındır. Burada 30-a yaxın ağac və kol tinkləri yetişdirilir. Bunlara Eldar şamı, Avropa zeytunu, Aliandr, Sərv, Tuya və digərlərə aiddir.